Vaxtınız xeyir olsun, Xırdalanda 3 otaqlı həyət evindən. Sizləri salamlayırıq, hər vaxtınız xeyir olsun. Hazırda evin həyətindəyik, həyətə rahat maşın daxil ola bilər. 4 daş kürsülü evin fon görünüşünü gördünüz. Gəlin keçək evin iç təqdimatına. Dəhlizin ümumi görünüşü, dəhlizdən sağda mətbəx yerləşir. Ev qoşadaşla tikilib, kombi sistemi. Çəkilib, düzdür, radiatorların olması da sistemi var. Yataq otaqlarından biri. Bütün qablolarda evin mövcuddur. Dayanacaqda tam yaxın məsafədə yerləşir. Burası isə digər yataq otağı. Sizin də satmaqda olan mülkünüz, əmlakınız varsa, buyurub bizə müraciət edə bilərsiniz. Satışında tez bir zamanda sizə köməkliyi göstərə bilərik. Və sonda evin qonaq otağı. Qiymət 45 min manatla təklif olunur. Bu istiqamətdən də göstərək. 45 min manatlıq üç otaqlı həyət evi tam dayanacaqda. Təşəkkürlər.